Netanyahu səhvə yol verir. ABŞ lideri Joe Biden İsraili atəşkəsə çağırdı. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xəbərlərin saat 15-ə olan buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Anonslara diqqət edək, daha sonra təfsilatı ilə. Ermənilərin katolikosu 2. Qaragin dini liderlərin Bakıda keçiriləcək görüşünə dəvət ediləcək. Şeyx Hüslam Hacıalla Şükür Paşazadədən açıqlama. Qazaxın 5 kəndinin qaytarılmasına qarşı deyilik. Nikol Paşinyan delimitasiya prosesindən danışdı. Bərdədə dirək açdı, əhali internetsiz qaldı. Baku TV-nin problemi işıqlandırmasından sonra məsələ həll olundu. İndi isə daha ətraflı təqdim edirik. 11 ayın sultanı olan mübarək Ramazanı geridə qoyub, artıq bayramı qeyd edirik. Müsəlman dünyasının ayrılmaz hissəsi olan ölkəmizdə də hər il olduğu kimi bu ildə bayram əhval ruhiyyəsi yaşanır. Mərhəmət, birlik və həmrəlik kimi yüksək dəyərləri aşılayan müqəddəs Ramazan ayının başa çatması ilə əlaqədar məscidlərdə bayram namazı qılınıb. Azərbaycanda Ramazan bayramı qeyd olunur. Martın 9-unda başlayan Ramazan ayı artıq bitdi və Ramazan bayramı münasibəti ilə ölkədə, məscidlərdə bayram namazı qılınır. Təzə bir məscidində də bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadənin imamətliyi ilə qılındı. Allah Teala bizim xalqımızı, dövlət başçımızı, dövlətimizi və İlham Əliyev cənablarına təşəkkür bildirdim. Bütün müsəlmanlar adından, onun yaxın sirdaşı, yardımcısı Mehriban xanıma təşəkkürümü bildirdim ki, bu şəraiti bizim üçün yaratdı, bu qururu bizə verdi. Ona görə də bir xalq adına təşəkkür bildirdim. Allah bizi xoşbəxt eləsin, xalqımızı xoşbəxt yardım edin. Allah Teala bizi nə acılıqla, nə imtihan eləməsin, nə müharibə ilə imtihan eləməsin inşallah. Bir daha mən şəhidlərimizə rəhmət diləyirəm. Allah Teala dualarımızı qəbul eləsin. Allah vətənimizə güc-qüdrət versin. Allah dövlətimizi qorusun, xalqımızı qorusun. Həqiqətən də, bax, Ramazan bayram namazına qatılan insanlar bu əzəməti görəndə ürək fərəhlənir, sevinirsən. Bu xalqın birliyi, vəhdətidir. Dualar etdik. Allah gələn Ramazana qədər bizim ölkəmizə, bizim xalqımıza, bizi tanıyanlara əmin-amanlıq, can sağlığı, evlərinə ruzu bərəkət əks eləməsin. Xalqımızı mən bu müqəddəs Ramazan bayramı günündə təbrik edirəm. Hamısına deyirəm, Allah mübarək eləsin. Bu gözəl gündə çox gözəl dualar oldu. Şəhidlərimizin ruhlarına dualar edildi. Qazilərimizin sağlamızın şəfalar edildi, dünyadan köçənlərimizin ruhlarına dualar oldu və ərazi bütövümüzün bərpa olması onu bütün dəyir ki, bütün məscidlərimizə bugün hər bir tərəfdə məscidlərimizə namaz qılınır, bayram namazı qılınır. Hazırda erməni kilsəsi iftiralar yayır, revanşizmi təbliğ edir. Bunu Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadə Təzəpir Məscidində bayram namazı qılınandan sonra jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, 2-ci Qaregin Qarabağın Azərbaycan torpağı olduğunu qəbul edərsə, o, dini liderlərin bu ilin sonunda Bakıda keçiriləcək görüşünə dəvət edilə bilər. Fikrimiz var idi. Hələlik o fikirdə, çünki erməni katolikosu özü bir üz saxlamayıb ki, onu mən dəvət edim. Mən vaxtı ikən Azərbaycanlını dəvət eləmişəm, o da gəlib və bizim konferansda iştirak edib. Amma bugün erməni katolikosu başda olmaqla erməni kilsəsi bütün dünyada revanşizmi təbliğ edir bugünləri. Heç cürə razılaşmır ki, bugün bizim torpaqlarımız BMT-nin qərarına əsasən Azərbaycanın torpağı olan Azərbaycan torpaqları bu Azərbaycan torpağıdır. Bu Qarabağ Azərbaycanındır. Bununla razılaşmır. Biz ona təklif edədik ki, bunu qəbul eləsin
da bil de onu kabul ediyor. Helalik bu mesele kalır. İnşallah ben arzu ederim ki hayat böyle gelir. Bir gün gelecek, hakikati başa düşecek. Umumən o Ermeni kilisesinin bugün təbliğatı ve təbliği fakat Ermenistan'ın daxilinde değil, hem de xaricde onu havadarlarıyla beraber bugünleri Azerbaycan'a karşı iftiralar yağdırırlar. Güya bizim orada kilseler sökülür, dağıdılır ve Ermeni rəmzi olan bəli şeyler mahvedilir. Bunlar hamısı yalan iftiralardır. Ve inanırım ki inşallah bu iftiralara hiç kim uymayacak. Ve bir de ben inanırım ki eğer kilse öz mövqeyini değişerse biz onu davet edelim. Nikol Paşinyan işğalda saxladıqları Azərbaycan kəndləri barədə danışıb. Ermənistanın baş naziri Qazaxın 4 kəndinin qaytarılmasına qarşı olmadıqlarını bildirib. Ermənistan Qazaxın 4 kəndinin Azərbaycana qaytarılmasına qarşı deyil. Erməni mediasının yaydığı məlumata görə bu barədə Ermənistanın başnaziri Nikol Paşinyan parlamentin iclasında çıxışı zamanı bildirib. O qeyd edib ki, Ermənistan delimitasiya prosesinə Tavuş vilayətindən və 4 kənddən başlamağa hazırdır. Delimitasiya və demarkasiya təhlükəsizliyi təmin etməyəcək. Lakin bu proses olmasa, təhlükəsizlik təhdidləri getdikcə artacaq, Paşinyan belə deyib. İkinci Qarabağ savaşından 3 ildən çox vaxt keçməsinə baxmayaraq, Ermənistan və Azərbaycan arasında sülh müqaviləsi hələ də imzalanmayıb. Başqa sözlə desək, Ermənistana təsir edən qüvvələr müxtəlif oyunlarla onu sülhdən yayındırmağa cəhd edirlər. Məsələn, Fransa, Hindistan kimi üçüncü tərəflər Ermənistanı silahlandırmaqla Cənubi Qafqazda sabitlik və təhlükəsizliyə əngəl yaradır. Silah məsələsində xüsusən Yeni Dehlinin aktivliyi daha çox nəzərə çarpır. Maraqlıdır. Vətən müharibəsinə kifayət qədər normal münasibətdə olduğumuz Hindistan niyə tarixi qələbəmizdən sonra Ermənistana bu qədər dəstək verməyə başlayıb? Sıradakı sujetimiz məhz bununla bağlıdır. Buyurun, izləyək. Hindistan-Azərbaycan münasibətləri həmişə normal olub. İki tərəfli əlaqələrin gücləndirilməsi üçün hər iki ölkənin rəsmiləri mühüm səylər göstərib. Hindistan şirkətləri Azərbaycandakı mühüm layihələrdə iştirak edib. Həmçinin hind investorlar və sadə hindlilər də Azərbaycanın turizm sektorunun inkişafında böyük töhfələr veriblər. Bu ölkədən xeyli sayda turist hər il ölkəmizi ziyarət edib. Rəsmi Bakı hər zaman Dehli üçün etibarlı ölkə olub. Ancaq son zamanlar münasibətlərdə sərinlik müşahidə edilir. Bunun da bir neçə mühüm səbəbi var. İlk növbədə ondan başlayaq ki, Azərbaycanla Pakistanın münasibətləri yüksələn xətlə inkişaf edir. Hər iki ölkənin arasında tarixi bağlılıq var və son zamanlar aparılan uğurlu siyasət Azərbaycan-Pakistan münasibətlərini ən yüksək səviyyəyə qaldırıb. Azərbaycan-Kəşmir məsələsində, Pakistan da Qarabağ məsələsində Azərbaycanı dəstəkləyib. Ancaq bu əlaqələr heç bir üçüncü dövlətə, o cümlədən Hindistana qarşı yönəlməyib. Ölkəmiz eyni zamanda Hindistanla da münasibətlərin normal qalması üçün səylər göstərib. Ancaq Azərbaycan öz torpaqlarını işğaldan azad etdikdən sonra Hindistan mövqeyini dəyişməyə, ölkəmizə qarşı əks mövqedə durmağa başladı. Bu ölkədə hakimiyyətdə olan Modi hökuməti Ermənistanı silahlandırmağa başlayıb. Hindistanın müdafiə arsenalında olan ən müasir silahlar erməni ordusu üçün göndərilir. Hər bir ölkə digər istədiyi ölkə ilə əlaqələr qura bilər, o cümlədən də Hindistan. Ancaq bu, üçüncü ölkəyə qarşı yönəlməməlidir. Dehlidən İrəvana göndərilən silahların hansı ölkəni hədəfə alacağı məlumdur. Nəzərə alaq ki, həmin silahların mühüm hissəsi aviasiya silahlarıdır. Ermənistan hazırda ağır sosial-iqtisadi vəziyyətdədir. Gözünü qərbin verəcəyi pula dikən Nikol Paşinyanın Brüsseldən əliboş qayıtması hazırki hökuməti çıxılmaz vəziyyətə salıb. Onların bu silahları almaq üçün verəcək pulu yoxdur. Bəs Hindistan niyə və nəyin qarşılığında Ermənistanı silahlandırır? Təbii ki, bu sualın cavabı Bakıdan çox da aydın görünmür. Müxtəlif artilleriya qurğuları, haubitsalar və digər ağır tonnajlı, əsasən artilleriya təyinatlı silahların kütləvi şəkildə Ermənistana daşınması sıradan bir məsələ hesab edilə bilməz. İlk baxışdan bu cür münasibətin Pakistanla Azərbaycanın yüksək səviyyədə əlaqələrinə görə edildiyi güman olunsa da, burada başqa amillər də özünü göstərir. Cənub-Şərqi Asiya bölgəsində son zamanlar Hindistan-Çin münasibətlərində bir qədər gərginlik müşahidə edilir. Bu münasibətlər aktiv fazaya keçməsə də, hər iki ölkə bölgədə söz sahibi olmaq üçün bir-biri ilə rəqabət içindədir. Azərbaycanın hazırda həyata keçirmək istədiyi ən mühüm layihə Zəngəzur dəhlizidir. Bu dəhlizin ən çox sərf etdiyi ölkələrdən biri Çindir. Nəzərə alaq ki, Zəngəzur dəhlizi regional yox, qlobal bir layihədir və əsas hədəf Asiyanı Avropa ilə birləşdirməkdir.
Hindistanın bu məsələdə narahatlığı istisna olunmur. Çünki şərqdən malların qərbə daşınmasında qədimdən Hindistanın ən böyük rəqibi elə Çin olub. Ancaq Dehlinin səyləri əbəsdir. Zəngəzur dəhlizi qlobal layihə olaraq mühüm əhəmiyyət kəsb edir və dünyanın aparıcı dövlətləri tərəfindən dəstəklənir. Azərbaycan bu layihəni həyata keçirməkdə qətiyyətli tərəf kimi çıxış edir. Hindistan yaxşı olar ki, Ermənistanı silahlandırmağı dayandırsın və Azərbaycanla Zəngəzur dəhlizi məsələsində əməkdaşlıq etsin. Əks halda prosesin davamı Hind silahlarının Bakıda hərbi qənimətlər parkında nümayiş edilməsi ilə nəticələnəcək. Çünki Azərbaycan ordusunun həm silah arsenalı, həm də döyüş qabiliyyəti çox güclüdür və Ermənistan ordusu hansısa təxribata cəhd edərsə, onu hansısa ölkədən aldığı silahlar qoruya bilməyəcək. Bunu həm 44 günlük müharibə, həm də antiterror əməliyyatları sübut etdi. Amerika Birləşmiş Ştatları Ukraynaya yeni silah-sursat göndərib. Bu dəfəki silahlar ölkənin öz istehsal etdiyi yox, husilərdən müsadirə edilənlər olub. Məlumata görə bununla bir briqadanı təchiz etmək mümkündür. Amerika Birləşmiş Ştatları husilərdən müsadirə etdiyi atıcı silahları, qumbar atanları və sursatları Ukraynaya təhvil verib. Ölkənin mərkəzi komandanlığının yaydığı məlumata görə, rəsmi Kiyevə 5000-dən çox AK-47 avtomatı, pulemyot, snayper tüfəngi, RPG-7 qumbar atanları, həmçinin 500,000-dan çox patron verib. Qurum ələ keçirilən silah-sursatın bir briqadanı təchiz etməyə kifayət etdiyini vurğulayıb. Sözgedən texnika 2021-ci ilin yazından 2023-cü ilin əvvəlinə qədər 4 tranzit gəmidən müsadirə edilib. Məlumat üçün bildirək ki, silahlar BMT Təhlükəsizlik Şurasının qətnaməsini pozaraq SEPA tərəfindən husilərə ötürülüb. Amerika Birləşmiş Ştatları ilə İsrail arasında fikir ayrılığı yaşanır. Ağ evdən dəfələrlə Təl-Əvivə atəşkəs və mülki əhaliyə humanitar yardımların çağırılması ilə bağlı çağırışlara baxmayaraq, bu mümkün olmayıb. Joe Biden bu səbəbdən növbəti dəfə Benjamin Netanyahu-nu səhv addımlar atmaqda günahlandırıb. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Qəzadakı müharibəyə işarə edərək, İsrailin baş naziri Benjamin Netanyahu-nun münaqişəyə yanaşması ilə razılaşmadığını bildirib. Ağ Ev rəhbəri rəsmi Təl-Əvivi döyüşləri dayandırmağa çağırıb. Düşünürəm ki, o atdığı addımlarla səhvə yol verir. Onun münaqişəyə yanaşması ilə razılaşmıram. Mən İsraili atəşkəsə səsləyirəm. Onları qarşıdan gələn bir neçə həftə ərzində ölkəyə daxil olan bütün ərzaq və dərmanlara tam çıxış imkanı verməyə çağırıram. Mən Səudiyyə Ərəbistanından tutmuş İordaniya və Misir rəsmiləri daxil olmaqla hər kəslə südlə bağlı danışıqlar aparmışam. Adını çəkdiyim ölkələr hər şeyə hazırdır. Onlar humanitar yardımın göndərilməsi məsələsinə də razılıq veriblər. Düşünürəm ki, mülki şəxslərin tibbi və qida ehtiyaclarının ödənilməməsi üçün heç bir səbəb yoxdur və ola da bilməz. Bunu dərhal həyata keçirmək lazımdır. Məlumat üçün bildirək ki, bundan əvvəl İsrailin baş naziri öz açıqlaması zamanı Biden administrasiyasının da onu dəstəklədiyini vurğulayıb. Netanyahu İsrail ordusunun Rəfaha girməyi planlaşdırdığını və ölkəsinin qələbədən yalnız bir addım uzaqda olduğunu bildirib. Buraxılışımız davam edir. Əhaliyə indiyədək 560 milyon manat ədəvi məbləği geri qaytarılıb. Bu barədə Dövlət Vergi Xidmətinin idarə rəisi Zaur Seyidov məlumat verib. O bildirib ki, portalda 2,7 milyondan çox istifadəçi qeydə alınıb. Ölkədə ədəvi geri al layihəsi uğurla tətbiq edilir. 2024-cü ilin 3 ay ərzində fiziki şəxs olan istehlakçılar tərəfindən ölkə ərazisində pərakəndə ticarət, ictimai yaşə və tibb fəaliyyəti göstərən şəxslərdən alınmış mallara və göstərilən xidmətlərə görə ödənilmiş ədəvinin 43,8 milyon manatı qaytarılıb. Bu günə dək alınmış mallara görə ödənilmiş ədəvinin bir hissəsinin qaytarılması üçün ədəvi geri al portalında 2,7 milyondan çox istifadəçi qeydə alınıb. Ədəvi geri al layihəsinin tətbiq edildiyi vaxtdan 2024-cü ilin 1 aprel tarixinə dək portalda qeydiyyatdan keçmiş istehlakçılara ümumilikdə 1,5 milyarddan çox kassa çəki üzrə 559,5 milyon manat ədəvi məbləği geri qaytarılıb. İndi isə bərdəlilərin problemindən danışacağıq. Şirvanlı kəndinin bir qrup sakini 2 həftədir ki, internet üzünə həsrətdir. Aşan rabitə dirəyini düzəldib, yerinə qoyan tapılmır. Lakin ərazidə problemi işıqlandırdıqdan sonra məsələ öz həllini tapıb. Müzik
Bərdənin Şirvanlı kəndinin bir hissəsi xeyli vaxtı ki, internetsiz qalıb. Bu barədə Baku TV-nin qaynar xəttinə müraciət edən sakinlər bildiriblər ki, ötən ay yük avtomobili rabitə dirəyini aşırsa da problem həllini tapmayıb. İki həftəyə yaxındır ki, artıq yəni bu hadisə baş verib. Gecə saatlarında yük daşıyan avtomobilin keçməsi nəticəsində gördüyünüz orada dirəyə ziyan dəyib. Aidiyyatı qurumlara məlumat versək də maraqlanmırlar. Bu küçəni birləşdirən Wi-Fi xətləri yəni artıq 30 sakinin Wi-Fi ilə təmin olmasını yəni, ləğv edib. Dəfələrlə məlumat vermişik, yəni bildiriblər ki, gəlib baxılacaq. Şirvanlı kənd üzrə ATS nümayəndəsinə məlumat vermişik, deyiblər ki, yəni biz məlumat vermişik, amma hələ ki, heç bir cavab yox. 10 gündür, 10 gündən də artıqdır, yəni bu vəziyyətlədir, qalıb burada. ATS-in də ikisi gəlir, baxır, çıxır, gedir, yəni onun əlindən gələn işdir, gərək ona da nəsə verələr eləyə. Maraqlanan da yoxdur, qalıb bax bu vəziyyətdə. Biz də bu küçədə yaşayırıq, yəni harcısa bu küçədə 30 nəfərə yaxın insan yaşayır, yəni internetimiz yoxdur, neçə gündür belə. Harada desək, müraciət eləsək də, belə deyək, bir əncam çəkən yoxdur. Müasir dövrdə 21-ci əsrdə hamı internetdən istifadə edir. Yəni biz də istifadə edə bilmirik. Neçə gündür? Çünki işlə bağlı belə gündəlik şəxsi həyatımızda çox istifadə edirik, amma hal-hazırda istifadə edə bilmirik. Çəkilişimizdən sonra aidiyyatı qurum əməkdaşları əraziyə baş çəkib. Aztelekom MMC-dən sorğumuza cavab olaraq bildirildi ki, sözügedən yaşayış məntəqəsində qəza nəticəsində aşan rabitə dirəyi bərpa edilərək yaranmış çətinlik aradan qaldırılıb. Hər bir qadın öz ayaqlarının üzərində durmağı bacarmalıdır. Sonuncu sujetimizin qəhrəmanı Səadət Həsənova bunu deyir. Gördüyü işin çətinliyi ilə istər qadınlara, istərsə də kişilərə örnək olan Səadət Həsənova Biləsuvarın ilk qadın fermeridir. O, sahib olduğu keçi təsərrüfatını daha da böyütmək niyyətindədir. Çətin bir şeydir, yəni hasant bir şey deyil, çox çətindir. Nəyəcək, indi hər bir qadın da öz ayağının üstündə durmağa bacarmalıdır. Biləsuvar sakini Səadət Həsənova rayon mərkəzindən 30 kilometr aralıda yerləşən Səmədabad kəndində keçi təsərrüfatı yaradıb. O rayonda bu sahə ilə məşğul olan ilk xanım fermerdir. Hazırda onun təsərrüfatında 100 başdan çox qoyun, 50 başdan çox keçi var. O vaxt elə atam keçi aldı, gətirdi. Yavaş-yavaş onları çoxaltdım. 2 dənə, 3 dənə, 4 dənə gördüm ki, hə, bu məhsul verici heyvandır, tez artır. Bu il bala gələnirib, gəndə özü bala verir. Günü-gündən gördüm ki, çox alır. Ondan sonra məndə meyil yarandı ki, bu keçini artırım, çox aldım. Əvvəlcə heyvandarlıq təsərrüfatı ilə məşğul olan Səadət Həsənova son illərdə daha çox keçi saxlamağa üstünlük verir. O təsərrüfatında bəslədiyi hələb keçilərinin digər keçi sortlarına nisbətən çox sərfəli olduğunu bildirir. Xanım fermerin sözlərinə görə, keçilərin əti ilə yanaşı onun piyindən, südündən də müalicə üçün istifadə edilir. Keçinin sütüdür, belə deyək, alışı çoxdur, sütə hamı ehtiyacı var. Xəstələr görsən istəyirlər, uşaq üçün, körpə uşaqlara verirlər, ana sütü kimidir. Çox adam keçi pendiri yiyir də, onun sifarişi olur, şəhərdən sifariş verirlər. Zəng eləyirlər ki, bizə çəpiş lazımdır, həkim dərman kimi deyib mənə. Səadət xanım təsərrüfatını bu keçilərlə məhdudlaşdırmaq fikrində deyil. Gələcəkdə kiçik və orta biznesin inkişafı agentliyinin dəstəyi ilə təsərrüfatını daha da genişləndirib, sütçülük istiqamətində keçi sortlarının sayını artırmaq istəyir. Qeyd edək ki, Biləsuvarda ümumilikdə rayon heyvandarlıq təsərrüfatlarında xırda buynuzlu heyvanların sayı 140 min başı ötüb. Bunların təxminən 20 mini keçidir. Belə hörmətli tamaşaçılarımız saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace B2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Kannak TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda 22-ci kanalda. Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV ATV Plus-da da yayımlanır. Kanalımızı axtarış verməklə tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışımız saat 17:00-də efirdə olacaq. Görüşmə müdüyünə sağ olun, sağlıqla qalın.